Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Hər biriniz xoş gəlmisiniz kanalıma. Bu gün çox gözəl bir paylaşım, bir resept paylaşacağam sizin üçün. Bayram süfrələrinizi bəzəyəcək çox gözəl bir desert hazırlayacağam. İlk öncə tartaletka hazırlayacağam. Tartaletkanın içərinə doldurmaq üçün salatlar hazırlayacağam. İndi isə keçək tartaletkanı hazırlamağa. 200 qram un götürmüşəm üzərinə. 100 qram yağ əlavə edib umac edirəm. Ed etdiyim kimi bayram süfrələrinin bəzəyi olacaq bu desert. Siz də hazırlayarsınız, inşallah razı qalarsınız. Tartaletkaların içərisinə istədiyiniz salatlarla, istədiyiniz meyvə salatları ilə doldura bilərsiniz. Umac etdikdən sonra üzərinə bir yumurta sarısı və 2 yemək qaşığı xamanı qarışdırıb əlavə edirəm. Əgər xəmiriniz bərk alınarsa, siz biraz daha un əlavə edə bilərsiniz. Xəmirimiz yağlı, çox da yumşaq olmayan bir xəmir olmalıdır. Bu formada bir xəmir olur. Xəmirimizi 15 dəqiqə gözlədirik. Mən belə nasadqalardan, formalardan istifadə edirəm. Xəmirimizdən bir parça götürüb formanın içərisinə yerləşdiririk əlimizlə. Hər bir tərəfinə eyni miqdarda yayırıq xəmiri, qab formasında olmalıdı xəmirimiz. Forma nə cürdüsə, o formada edirik, içərisi dərin olmalıdı. İstədiyimiz salatı yerləşdirmək üçün formada hər birini hazırlayıram. Qeyd etdiyim kimi siz istədiyiniz formalardan, nasadqalardan istifadə edə bilərsiniz. Mən iki cür forma istifadə etdim bu gün. Verdiyim ərzaqlardan 12 ədəd tartaletka alındı. Siz ərzaqların miqdarını artıra bilərsiz, əgər çox hazırlamaq istəyirsinizsə. Çınarda qalan artıq xəmləri əlimizlə çıxarırıq. Çox da qalın etmirik tartaletkaları, tartaletkaları söyləyə bilmədim, üzrə sayın. Bu formada hazırladım. Əvvəlcədən qızdırılmış 150 dərəcəli sobada sobada kənarları qızarana kimi bişirəcəm. İçərisini bu formada çəngəllə deşirik ki, tartaletkalar bişərkən qabarcıqlar olub formasını itirməsin. Hər bir tərəfini yaxşıca deşək. Qeyd etdiyim kimi 150 dərəcədə kənarları qızarana kimi bişiririk. Mən bir hissəsini tartaletkanın meyvə salatı ilə dolduracağam. Bir alma götürmüşəm, bir ədəd banan, bir ədəd mandalın götürmüşəm. Siz istədiyiniz salatlarla doldura bilərsiniz içərisini. Burda alma və bananın yarısını istifadə edirəm. onda qeyd etdim ki, əziz izləyicilərim, az, az ərzaqla da çox gözəl bayram süfrələrinizi bəzəyə biləcək bir desert hazırlaya bilərsiniz. Meyvələri doğrayıb bir-birinə qatırıq. içərisinə nə cür salat ə, hazırlayıb qata ə, doldura bilərsiz. O sizin öz zövqünüzdür, sizin aslıdır. Necə istəyirsinizsə elə edə bilərsiniz. Quzu da xırdab parçalara bölürəm. Çox da xırdalamıram. Meyvə salatını əlavə edəcəm quzuya. Üzərinə bir dolu yemək qaşığı xama əlavə edirəm. Meyvə salatları xəmirə daha çox yaraşır. Nəinki mayonez xəmirlə daha dadlı olur meyvə salatları. Tartaletqalarda bişdi, hazırdır. Bu tartaletqaların ürək formasında olanın içərisinə meyvə salatı yığacam. məndə qeyd etdim ki, əziz izləyicilərim, tartaletkaların içərisinə su salan salatlardan istifadə etməyin, istifadə, ə, yerləşdirməyin. O zaman tartaletkalar islanıb qırıla bilər. Üzərlərinə nar əlavə edirəm, görünüşü daha yaxşı olsun deyə. artıq hazırdır. Bu formada oldular, bu görünüşdə. İnşallah siz də bəyənərsiz, hazırlayarsınız. İndi isə ikinci salatımızı hazırlayıram. Bir ədəd yerkökünün yarısını, kartobun yarısını, bütün ərzaqların yarısı hissəsini istifadə edəcəm. ən avazədən bişirib hazırlamışdım ərzaqların. Bişirib hazırlayıb soyuducuda saxlayanda bu formada asan doğranır, əzilmirlər. Yumurtanın sarısını istifadə etmirəm salat üçün, sadəcə ağını istifadə edəcəm. siz ailə üzvlərinizin sayına görə artıra bilərsiniz ərzaqları toyuqun döşətidir, sinəətidir. Onu da hırda-hırda doğrayıram. Zənnətüstü ot əlavə edirəm. Bir yemək qaşığı mayonez əlavə edirəm, dolu yemək qaşığı. Salatımızı hazırladım. İndi isə tartaletkaların içərisinə yerləşdirəcəm, dolduracağam hər birini. Çox az ərzaqla tez bir zamanda süfrələrinizi bəzəyəcək desertlər hazırlaya bilərsiniz bu formada oldu salatımız hazırdır. Üzərini şüyütlə bəzədim mən salatın. Hər ikisi hazırdır artıq. Görünüşü, dadı çox gözəl alındı. İnşallah siz də hazırlayıb razı qalarsınız. Bayram süfrələrinizi bəzəyirsiniz sizlər də inşallah. burada da təxtəçi göstədirəm hər birini, görünüşü necədir? Çox gözəl görünənir. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Kanalıma dəstək olmağı unutmayın. Siz kanalıma dəstək olun. İnşallah mən də gözəl paylaşımlar hazırlayın, paylaşım sizlər üçün. Hər birinizə təşəkkür edirəm izlədiyiniz üçün, dəstək olduğunuz üçün.